Cənub bölgəsinin qapısı adlanan Salyanın giriş hissəsində yenidən qurma işləri aparılır. Hündürlüyü 10 metrə yaxın olan ikinci qala qapısı inşa edilir. Artıq hörcü işləri başa çatmaq üzrədir. Bununla yanaşı Salyanın rəmzləri də düzəldilir. Ərazidə tablonun içərisində Salyanın xəritəsi, onun arxa fonunda isə Azərbaycanın xəritəsi əks olunur. Qapının giriş hissəsində tarixi keçmişimizi əks etdirən dəvə heykəlləri ucaldılır. Ələt-Astara magistral yolunun üstündə olduğundan heykəllər bu ərazidən keçənlərin daha çox diqqətini cəlb edir. Həmçinin giriş qapının ərazisində yeni ağaclar, dekorativ güllər əkilməklə yaşıllaşdırma işləri də aparılacaq. Burada deməli Salyanda olan bütün atribütlər əks olunur. Yəni üzüm, xələt üzümü bizdə məşhur olduğuna görə üzümdür. Açıq Pənahın yurdudur, saz. Söz, pambıqdır, taxıldır, bunlar hamısı Salyanın iqtisadiyyatıdır.